Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermeni separatçılarının dövlət naziri Ruben Vardanyanın Moskvaya çağırılması və məsləhətləşmələrdən sonra onun eyni yolla geri qaytarılması Kremlin Azərbaycana qarşı təxribatçı siyasətini davam etdirilməsindən xəbər verir. Bu sözləri politolog İlxan Şahinoğlu Ruben Vardanyanın Xankəndiyə geri qaytarılması barədə məlumata münasibətində qeyd edib. Rusiyalı rəsmilər Azərbaycanla strateji tərəfdaşlıqdan ağız dolusu danışsalar da erməni separatizminə dəstək vasitəsilə Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmətsizliklərini nümayiş etdirirlər. Bu suallar açıq qalır. 1. Ruben Vardanyanı hansı məqsədlə Moskvaya çağırmışdılar? 2. Onunla Moskvada kim görüşür və hansı məsələləri müzakirə edib? 3. Moskvanın Ruben Vardanyanı yenidən Qarabağa göndərməkdə məqsədi nədir? Erməni separatçılarının müxalif nümayəndələri keçmiş illərdə də Moskvaya səfərlər edir və bu səfərlərin məqsədi Azərbaycana izah edilmirdi. Rusiyalı rəsmilər və diplomatlar heç zaman suallara aydınlıq gətirmədilər. Ruben Vardanyanın Qarabağa qaytarılması xəbərinin yayılmasıyla eyni gündə Rusiya Xarici İşlər Nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndəsi İqor Kovayev Bakıya gəlib və rəsmi görüşlər keçirib. Rusiya erməni separatçılarının idarə edirsə, nəqliyyat vasitələri ilə onları Laçın yolundan keçirirsə, Kovayevin sülh barədə fikirlərinin əhmiyyəti olmayacaq. Rusiyaya sülh deyil, bölgə ölkələrinə nəzarət lazımdır ki, biz buna heç zaman razılaşa bilmərik.